من أصلح ما بينه وبين الله أصلحه الله ما بينه وبين الناس الله ünsiyyəti düzəldin Allah sizin ünsiyyətinizi başqalarına düzəltsin. Bu hədisi gətirin ailə içinə. Övlad, ailə, xanım, kişi. Mərkəzdə Allah dayandığı təqdirdə problemləri də Allah istəyən kimi həll etmək istəyirik. Problem də demişkən bunu qeyd edeyim də adətən problemsiz ailə olmur. Adətən problemsiz ailə olmur. Ona görə də burada iki yöndə bəhs olunmalıdır. Neyniyək? Problemləri minimuma endirək. Bir, problemləri minimuma endirməyin yolu nədir? İki, problemləri necə həll edək? Bu iki istiqamətdə söhbət getməlidir. Problemlər necə minimuma enir? İki, necə həll edək? Yolu nədir? Amma təəssüf bəzi insanlar istəyir problemsiz, tənqidsiz, səhvlərə ona deyilmədən yol getsin, çətinliklər olmadan yol getsin. Ki bu da mümkün deyil. Çünki dünyanın düz başa düşməyib. Dünya restoran deyil ki, dünya yoldur. Restorana gəldin, oturdun, hamı, məsələn, afçant gəlirsən, qoymurlar zəhmətə düşəsən. Dünyaya restoran kimi baxmıyor, dünya yoldur. Bu yolda maşın təkəri dənəmin xarab ola bilər, maşın da xarab ola bilər, sən də yolla da bilərsən. Bu yolu gedəndə mənzərə də olacaq, bu yolu gedəndə məsələn bir yerdən keçirsən ki, ürək açan səhnə deyil, mənzərə deyil. Dünya yoldur, restoran deyil. Dünya məktəbdir, hər şey ayədir, nişanədir. Biz deyirik, həmişə bahar olsun, gül olsun, çiçək olsun, amma dünyanın dörd fəsli var. Dünya biraz baxışlarımıza değişilməlidir. Problemsiz həyat mümkün deyil.